İranla Azərbaycan arasında razılaşma xüsusən Xarici İşlər Nazirlərinin 3 raundda aparılan telefon danışıqları çərçivəsində iki ölkə münasibətlərinin nisbətən yaxşılaşdığını görürük. Ümid edirik ki, iki ölkənin əlaqələri öz təbii axarına qayıdacaq. Bunu İranın Xarici İşlər Nazirliyinin rəsmisi Nasir Kənani keçirdiyi briefingdə İran-Azərbaycan münasibətləri barədə danışarkən deyib. Ekspertlər də son günlər iki qonşu ölkə arasında münasibətlərdə durğunluq yaşandığını deyir. Bəs münasibətlərin normallaşması və xüsusən İran tərəfinin arzu etdiyi kimi səfirliyin bərpası hansı halda mümkün ola bilər? Sualın cavabı sıradakı süjetdə. Xarici İşlər Nazirlərinin telefon danışıqlarından sonra İran-Azərbaycan arasındakı münasibətlər nisbətən yaxşılaşıb. İran Telegram kanallarının məlumatına görə, İranın Xarici İşlər Nazirinin sözcüsü Nasir Kənani keçirdiyi briefingdə İran-Azərbaycan münasibətləri barədə danışarkən bunlar deyib. Kənani siyasi gərginliyə baxmayaraq, iqtisadi əlaqələrin davam etdiyini də vurğulayıb. İran rəsmisi həmçinin Tehran-Bakı münasibətlərində yeni səhifə açmağın vacib olduğunu açıqlayıb. Tehranın mesajlarından aydın olur ki, gərginliklər aradan qalxır və İran əlaqələrin əvvəlki vəziyyətə qaytarılmasını, o cümlədən səfirliyin fəaliyyətinin bərpasını arzulayır. Bəs bu hansı halda mümkün ola bilər? Ekspertlər münasibətlərin normallaşması üçün bir sıra şərtlərin olduğunu xüsusi vurğulayırlar. Birinci, İran bizə qarşı olan münasibətlərində çox səmimi olmalıdır. Daxili işlərimizə qarışmamalıdır. Düşmənçilik mövqeyi tutmamalıdır. Bizim torpaqlarımızı uzun illər ərzində işğal altında saxlayan Ermənistanla qardaşlıq münasibətlərindən vaz keçməlidir. İran bu addımları atmalıdır. Azərbaycan tərəfindən bu addımlar həmişə atılıb, biz həmişə İrana mehriban qonşuluq münasibəti göstərməşik. İran Xarici İşlər Nazirliyinin sözcüsü Nasir Kənani Azərbaycanla əlaqələrin normallaşdırılması və Azərbaycanın Tehrandakı səfirliyinin fəaliyyətə başlaması ilə bağlı İranın rəsmi mövqeyini ifadə edibdir. Bu, xoş məram olaraq yüksək qiymətləndirilməlidir. Amma təəssüf ki, rəsmi Tehranın atmalı olduğu addımların heç birini hələ ki həyata keçirməyib. Xüsusilə də İranın bugünə qədər də Cənubi Qafqazda münasibətlərin normallaşması, Azərbaycan-Ermənistan əlaqələrinin, sülh müqaviləsinin imzalanması istiqamətində bu günə qədər həyata keçirdiyi pozucu fəaliyyətdən geri çəkildiyini bəyan etməyibdir. İranın bölgədə normal münasibətlərə şərait yaratmaması bir tərəfə, pozucu və təxribatçı addımları da gərginliyə səbəb olub. Ekspertlər deyirlər ki, İran nəzərə almalıdır ki, Tehran-Bakı münasibətlərində hazırki vəziyyətin səbəbkarı da Azərbaycan deyil. Səfirliyin bərpasına gəldikdə isə analitiklərin qənaətinə görə bu yalnız terror aksiyasını həyata keçirən və onu sifariş verən şəxslərin ədalət məhkəməsi qarşısında layiqli cəzalarını almasından və diplomatik ərazilərimizin təhlükəsizliyinə əminlik yaradan mexanizmlərdən təminat verilməsindən sonra mümkün ola bilər. İndiki vəziyyətin yaranması üçün başlıca səbəbkar bizim qonşumuzdur. Torpaqlarımızı işğal edən təcavüzkar Ermənistanla İranın qardaşlığı nə deməkdir? Və təbiidir ki, bu da ictimai rəydə çoxlu suallar yaradır. Digər tərəfdən səfirliyimizin fəaliyyət göstərməsi üçün normal şərait yaradılmalıdır. Təhlükəsizliyi təmin edilməlidir. Amma təəssüf ki, İran hakimiyyəti bunu etməyib. Ona görə gərək səfirliyin təhlükəsizliyinə təminat verilsin. Təhlilçilər onu da bildirirlər ki, İran-Azərbaycanla münasibətlərin bərpası istiqamətində səsləndirdiyi təklif və bəyanatda səmimidirsə, Cənubi Qafqazda baş verən proseslərdən bağlı beynəlxalq hüququn prinsiplərinə əsaslanan mövqeyini ifadə etməlidir.